Əli bəy, mən xatırlıram ki, biz sizinlə ötən ilin sonunda etdiyimiz son müsahibədə siz demişdiniz ki, gələn il 2019-cu il bizim üçün seçki islahatı ili olacaq. Və eyni zamanda biz bu günlər mətbuatda digər müxalifət düşərgəsindən sizin rəhbərlik etdiyiniz partiyə bağlı belə ittihamlar eşitməkdəyik ki, onlar bizim seçki təşviqatımıza mane olurlar, boykotu təşviq edirlər və seçki boykotunu təşviq etmək seçki islahatını əngəlləmək deməkdir. Sizin buna münasibətiniz? Sağ olun, Sevinç xanım. Əvvəla bəli, biz hələ ötən il 2018-ci ildə elan etmişik ki, 2019-cu ildə seçki islahatları əsas hədəflərimizin arasında olacaq. Və bizim 2019-cu ilin 19 yanvarından sonra təyin elədiyimiz bütün mitinglərin hamısında tələblərin sırasında o sosial-iqtisadi tələblərlə yanaşı, siyasi məhbuslarla yanaşı, həm də seçki islahatı tələbi olub. Həmin o razılıq verilməyən 6 mitingdə. Bundan sonra keçiriləcək mitinglərdə də seçki islahatı tələbi olacaq. Bunu elə biz tələb edirik faktiki və bununla bağlı bizim çox yaxşı sənədimiz də var. Amma işin başqa bir tərəfi var, Sevinç xanım. Daha doğrusu iki tərəfinə toxunum mən. Birincisi, qısaca deyim ki, biz seçkinin boykotu ilə bağlı heç bir qərarımız yoxdur. Biz ölkədə vəziyyəti dəyişmək əzmindəyik. Ölkədə vəziyyəti dəyişib və seçkini daha demokratik şəraitdə keçirdib o seçkinin qalibi olmaq əzmindəyik. Biz onun üçün hazırlaşırıq. Yoxsa ki, biz elə istənilən halda biz qudurduq qırağa, istədiklərini elədilər, elə deyil. Biz çox ciddi şəkildə təşəbbüs göstərəcəyik ki, seçkini hökumətin kontrolundan çıxardaq. O iddia elədiyimiz seçki islahatını həyata keçirdək və nəticədə də xalqın qələbəsi təmin olunsun. Amma sizin sualınıza cavab olaraq mən başqa bir məqama da diqqəti cəlb eləmək istəyirəm ki, o bizə ki, deyirlər ki, güya biz seçkiyə hazırlaşmırıq, o məsələnin üzərində dayanmaq istəyirəm. Seçkiyə hazırlaşmaq nə deməkdir? Görünür, kimsə hesab edir ki, seçki barədə çox danışmaq artıq seçkiyə hazırlıq deməkdir. Elə deyil. Seçki böyük bir prosesdir və seçkiyə hazırlaşmaq bir neçə mühüm mərhələni ehtiva edir. Birincisi, ən yaxşı hazırlıq odur ki, xalqın içində siyasi qüvvənin böyük bir rəğbəti olmalıdır. Xalqla işləməlisən, onun bütün təbəqələri ilə işləməlisən və xalqın sənə dəstəyi olmalıdır ki, sabahları seçkidə xalqdan umduğun səsi ala biləsən. İkincisi, siyasi qüvvənin seçki hazırlığı kadr hazırlığıdır və resurs hazırlığıdır. Resurs hazırlığı daha genişdir, ona görə kadr hazırlığından əlavə bunu vurguluyuram. Çox saylı adamlar, aktivistlər olmalıdır. Baxın, bizim təkcə bu ilin son bir neçə ay ərzində 1000 nəfərdən artıq yeni üzv qəbulləmişik partiyamıza. Yalnız son 3 ayda, yay aylarında, başqaları istirahətdə olanda, iyun, iyul, avqust aylarında xalq cəbhəsində bu cür baskı şəraitində ofis yox, hər bir toplantımız polis nəzarətində 80-ə qədər böyük toplantı keçirib rayonlarda. Onun bir hissəsi yubiley ilə bağlı olub, bir hissəsi yeni toplu qəbullarla bağlı olub. Baxın, yay aylarında 80 böyük toplantı, 1000 nəfərdən artıq yeni üzv qəbulu. Bu insan resursunu artırmaq deyilmi? Bu seçkiyə hazırlaşmaq deyilmi? Sabahları o 5200 məntəqiyə müşahidəçini ancaq kabinetdə oturmaqla necə səfərbər eləyəcəksən? Biz elə bu işlərlə məşğuluq biz. Bizim tərəfdarlarımız çox olduğuna görə, başqa resurslarımız da artır, istər-istəməz. İnformasiya resursumuz. Bizim indi hal-hazırda mesajlarımızı milyonlara olmasa da 100 minlərə çatdırmaq imkanımız var. Sosial şəbəkələr hamıya eyni şərait yaradır. Baxın, nə YouTube, nə Facebook, nə Instagram, nə Twitter, nə başqaları heç kimə ögeydə olmalıq eləmir. Onlar hamıya bərabər şərait yaradırlar. Amma bu günləri elə siyasi qüvvə var ki, heç öz mesajını 3-5 min adama çatdıra bilmir. Amma Xalq Cəbhəsi Partiyası, Milli Şura öz mesajını 100 minlərə, hətta bir neçə milyona çatdırır. Bu da seçki hazırlığıdır. Ən vacibi isə, Sevinç xanım, mən hesab edirəm ki, ümumiyyətlə, məişətdə də bu fikrin tərəfdarıyam. İnsanlardan bir şey istəməmişdən qabaq, ona bir şey vermək lazımdır. Hətta məişətdə də, doğmalar arasında da. Sən elə bir qabağa düşüb ancaq hamıdan hər şey istəyə bilməzsən. Əvvəlcə
o istədiyin şəxsdən özün bir şeylər verməlisən ona. Mən hesab edirəm ki, bu seçki üçün də keçərlidir. Ancaq sözlə, ancaq proqramlarla, yer gəlmişəm, bu saat proqramların əksəriyyəti, bu saat internet təsiridir, hamı bir-birindən plagiatlıqla da əldə edə bilir. Gözəl ideyalar universaldır. Türkiyədə də, Rusiyada da, Almaniyada da, Amerikada da, hamısında o iqtisadi, sosial, hüquqi islahatlarla bağlı aşağı-yuxarı bənzər proseslər, proqramlar, konsepsiyalar var ki, onları istənilən adam deməli götürüb istifadə edə bilər. Yalnız buna görə mi səs verməli seçici? Seçicinin əvvəl yanında olmalısan. Biz bu işlə məşğuluq. Məsələn, mən hesab edirəm ki, əgər ən ağır zamanlarda, ən ağır zamanlarda 2005-ci ildə Nardaranla bağlı böyük bir mənəvi terror hökm sürürdü. O zaman da biz Nardaran hadisələri ilə bağlı obyektiv mövqe ortaya qoymasaydıq, orada baş verənlərin əslində bir siyasi proses olduğunu və orada həbs olunanların da siyasi məhbus olduğunu ortaya qoyub dünyanı da buna inandırmasaydıq, tərtərdə bizim hərbçilərimizə divan tutulanda, onlar gecənin birində aparılıb işgəncə ilə öldürüləndə sussaydıq, biz Gəncə hadisələrində divan tutulan vətəndaşlarımıza sussaydıq, biz həbsxanalarda işgəncələrə məruz qalan vətəndaşlarımıza sussaydıq, biz sosial səbəbdən intiharlar barədə hökumətdən izahat tələb eləyib hər bir intihar hadisəsinə görə hökumətin üstünə getməsəydik, biz daxili işlər başqa orqanlarda olan işgəncə nəticəsində ölümlərdə millətimizin yanında olmasaydıq, onun sosial hüquqlarını, iqtisadi hüquqlarını, seçki hüququnu müdafiə etməsəydik, şəxsən mənə çox çətin olardı günün birində gedim o millətin qarşısına çıxım və deyim ki, indi bizə səs verin. Elə millətə səs almağa hazırlaşmaq millətin sözçüsü olmaqdan keçir. Sən əvvəlcə hələ mandatsız millətin sözçüsü olacaqsan, millətin əzləninin yanında olacaqsan, zülmə məruz qalanının yanında olacaqsan, millətə əməldə göstərəcəksən ki, sən onun əslində vəkilisən, sadəcə hələlik mandatsız vəkilisən, sözçüsüsən, amma hələlik rəsmi səlahiyyətin yoxdur. Ondan sonra gedəcəksən millətə, artıq alnın açıq, üzün ağ, çıxacaqsan qarşısına, deyəcəksən ki, mən mandatsız və səlahiyyətsiz də sənə vəkillik eləyirdim. İndi zəhmət olmasa mandat və səlahiyyət ver, mənim sözüm daha öhkəm olsun. Bunun hamısısında başa düşən adamlar üçün seçki hazırlığıdır. Amma oturum bir yerdə, bu işlərin heç birini görməyim və hesab edeyim ki, mən seçkiyə hazırlaşıram, mən hesab edirəm ki, bu özünü aldatmaq olar. Bu mənada, Sevinç xanım, mən hər zaman təkrarladığım kimi ən böyük biclik düzlükdür. Biz xalqımızın yanında olmaqla, onun səsi olmaqla, onun əzlənlərinə sahib çıxmaqla həm də paralel şəkildə elə seçkiyə də hazırlaşmış oluruq. Çünki xalq görür ki, öz həyatı bəzən də canı bahasına haqqı deyən, bu zalim rejimin qarşısında duruş gətirən, həbsxanalara gülə-gülə gedib, amma onun hüquqlarından vaz keçməyən kimlərdir? Və o adamları zamanı gələndə seçəcəklər. Təşəkkür edirəm sizə, Əli bəy. Əslində, mən xatırlayıram ki, sizin ilk canlı yayımlarınızı və mən hətta xatırlarım ki, bir buna bir reaksiya da vermişdim söhbət. 3 il əvvəldən gedir ki, siz Azərbaycanda ilk dəfə canlı yayım edən Facebookda böyük bir auditoriya yayım edən bir müxalifət lideri ki, mən hətta bunu təqdir də etmişdim, özüm bununla bağlı bir statusda da qeyd etmişdim ki, bu təqdirə layiq bir cığırın açılması deməkdir ki, digər müxalifət rəhbərləri də sosial şəbəkələrdə birbaşa öz seçicisinə bu cür müraciətlər etməkdədirlər. Amma mən fikir verirəm ki, bugün hətta sizə iqtidar mediasında edilən hücumlardan biri də sizi YouTube kralı adlandırmaqdır, sizi YouTuber adlandırmaqdır və bilirsiniz, hər halda gözlə görünən bundan ibarətdir ki, oradan da siz sosial şəbəkələrdə informasiya paylaşımında öndə gedən müxalifət liderlərindənsiz. Buna bağlı mənim sizə sualım bundan ibarətdir ki, sizcə biz artıq görürük ki, hakimiyyət öz tərəfindən sosial şəbəkələrdə fəallaşmağa çalışır məmurlar,
deputatlar, yapın rəhbər funksionerləri Facebooka gəlməkdədirlər. Hətta bu yaxınlarda çox gözəl bir karikatura vardı ki, Əli Həsənov Facebooku da astavaya çevirmək üstündə baş sındırmaqdadır. Sizcə hakimiyyət sosial şəbəkələrə nəyə görə uduzur, səbəbi nədən ibarətdir və sosial şəbəkələrin bu oturuşmuş informasiya resurslarının fərqi nədir və sizin təcrübəniz nədən xəbər verir? Çox sağ olun Sevinç xanım. Əvvəla bəli. Mümkün olacaqmı Facebook-u doğrudan da astavaya çevirmək? Daha bir sual. Yox, bəri başdan deyim ki, o mümkün deyil. O mümkün deyil. Bilirsiniz Sevinç xanım, biraz əvvəl vurguladım. Sosial şəbəkələr bərabər imkanlar yaradırlar. Kimin sözü varsa o danışır. Kimin sözü varsa. Bax, mən sizə təşəkkür edirəm. Bu imkanı yaradırsınız. İndi biz söhbət edirik sizinlə və mesajımı mən cəmiyyətə çatdırıram. Amma nəzəri cəhətdən sizin kanalınız olmasaydı, yaxud siz məni dəvət eləməsəydiniz belə, mən elə bax bu otaqda necə 3 il bundan qabaq bunu eləyirdim. Açaram öz Facebook səhifəmi və oradan başlayaram canlı danışmağa. Məni eşitmək istəyənlər məni yükləcəklər. Çünki mənim sözüm var. İndi eləsinin sözü yoxdur. Oturub deyir ki, yox, məni danışdıran yoxdur. Ona görə mənə xalqın məndən xəbəri yoxdur. Mən çox həddindən artıq belə dahi bir adamam. Amma məni danışdıran yoxdur. Ona görə də mənim, deməli, məni tanımırlar. Bax, siz yaxşı yada saldınız. 3 il bundan qabaq YouTube kanalları belə populyar olmayanda yeganə deməli informasiyanı, o blokadasını yarmışdı. Qənimət bəyin Azərbaycan saatı, bu satellite-dan, Türk saatdan yayılan kanal idi. Biraz ondan sonra deməli Meydan TV başladı, o da Facebook üzərindən, amma müxalifət lideri olaraq mən öz deməli səhifəmdən, Facebookdan, sosial şəbəkələri daha əvvəldən izləyənlər bilirlər. Yenə də 50 min, 60 min adama mesajımı çatdırırdım. Düzdür, indi auditoriya böyüyüb, çünki sosial şəbəkələrin istifadəçiləri çoxdur. Ona görə də burada iki məsələnin altını çizmək istəyirəm. Bir, biz əgər müxalifətiksə rejimə qarşı, bizim vəzifəmizdir ki, hətta imkanlar həddindən artıq məhdud olanda da bir yolunu tapıb müxalifətçiliyimizi eləyək. Bax, biri budur. Yəni, mən müxalifətəm, amma heç bir şey eləyə bilmirəm, heç bir şərait yoxdur, bu düzgün deyil. O deyilləri bəzən bizi dolaşdırmaqdan ötürür ki, müxalifətdə pərakəndəri idi, 50 neçə partiya var. Hanı? Buyursun, kim var müxalifətdə? Çıxsın, YouTube-un, Facebook-un, Instagram-ın, Twitter-in, Adnoklassnik-in, bütün hamısının mənə yaratdığı şəraiti onları da yaradıblar. Çıxsın, sözünü desin. Birinci məsələ bax, bundan ibarətdir. İkincisi isə, Sevinç xanım, məhz bu sosial şəbəkələr, internet bərabər imkan yaratdığına görə hökumətin saxtakarlığı, az TV-ləşməsi burada keçməyəcək. O troll ordusu nə qədər böyük olur olsun. Bilirsiniz, əvvəla bu troll orduları bunların çox səviyyəsizdir. Onlar ictimai fikrə təsir eləyəcək heç bir tezisləri ortaya qoya bilmirlər. İkincisi də xalqın yanında o troll orduları dəryada bir damladır. Onlar heç nə eləyə bilməyəcəklər. Üçüncüsü isə onların dedikləri yalandır. Bilirsiniz, yalanı ya ASTV-dən de, ya qəzetdə yaz, ya da gəl Facebook-da, YouTube-da de. Bunlar onu anlamırdılar ki, həmin yalanı ASTV-də dediklərinə görə, ümumiyyətlə televiziyada dediklərinə görə televiziya gündəmdən çıxır. Dünyanın ən müasir informasiya texnologiyaları baxımından bizdən 10 il, 20 il öndə olan ölkələrində cəmaat televiziya baxır. Bizim cəmaatımıza artıq elə gəlir ki, televiziya əsri qutarıb, qəzet əsri qutarıb. Xeyr, məhz bu hökumət qəzeti bərbad elədiyinə görə qəzet oxuyan yoxdur. Azad qəzet yoxdur, heç kimdə qəzet oxumur. Bu hökumət televiziyanı, radionu, saytları bərbad elədiyinə görə heç kim oxumur. Sosial şəbəkələrdə isə görüntü yaradırlar. Baxın, YouTube-da o qədər də cəhd eləmirlər. Niyə görə? Axı burada canlıdır, gərək kimsə baxsın. Sən danışdın, gərək kimsə baxsın. Baxmayanda bunun özdə bir olacaq əks reklam. Hə, indi Facebook-a yığışıblar ora, orada pulla sponsorlu reklam imkanları var. Və troll ordusu da sonradan orada müəyyən bir dəstək nümayiş etdirdilər. Bu heç nəyə dəyişməyəcək, Sevinç xanım, özlərini aldadırlar. Xalqın ictimai rəyi öz qabağındadır. Otursunlar, papaqlarını qoysunlar, qabaqlarına düşünsünlər. Bu qədər dövlət orqanları, bu qədər milyardlar bu günlərdə keçirilmiş sorğularda Azərbaycanda 9% yapa səs verməyə hazır olduğunu göstərdi. 7300 nəfərin
arasında keçirilmiş sorğuda Kanal 13 kimi müxalifətə yaxın olmayan, bizlə xüsusi bir əlaqəsi olmayan bir YouTube kanalı keçirmişdi bu sorğunu və 7300 nəfərdən iştirak eləmişdi. Oturub düşünsünlər, belə bir neytral ərazidə keçirilən sorğuda 9% insanlar yapa 46% xalq cəbhəsinə səs verməyə hazır olduğunu bildirmişlər. Bunu necə dəyişəcəklər? Yalanla mümkün deyil.